Ötən il ərzində Göyçə rayonunda infrastruktur layihələrinin həyata keçirilməsi, yeni istehsal, ticarət və xidmət obyektlərinin inşa edilməsi, eyni zamanda daimi iş yerlərinin açılması istiqamətində bir sıra tədbirlər həyata keçirilib. Rayonda 248,6 milyon manatlıq ümumi məhsul istehsal edilib. Bu barədə Göyçayda görülən işlərlə bağlı rayon icra hakimiyyətində keçirilən yığıncaqda bildirilib. Qeyd olunub ki, rayonun iqtisadi və sosial sahələrinin inkişafı üçün bütün maliyyə mənbələri 33,4 milyon manatlıq investisiya qoyulub. Kənd təsərrüfatında məhsul istehsalının həcmi 0,9% artaraq 98,2 milyon manata çatıb. Pərakəndə əmtəə dövriyyəsinin həcmi 4,6% artaraq, əhaliyə göstərilən pullu xidmətlərin həcmi isə 2,6% artıb. Hesabat yığıncağında qeyd olunub ki, rayonda fəaliyyətdə olan obyektlərin genişləndirilməsi və yenidən qurulması, kiçik və orta sahibkarlığın inkişaf etdirilməsi nəticəsində 633 daimi yeni iş yeri açılıb.